sinemizde şerik olup bu dağlara başları tel. Hazin hazin nağma deyir bulaklara başları tel. Dindirirsen qahrına bak, küstürürsen mehrine bak, o dələr sehrine bak, ocaqlara başları tel. Gah çılgındı, gah ürkəkdi, təmiz vicdan düz rəkdi, gədə bəydə duz çörəkdi, qonaqlara başları tel. Ramiz gəlib etcəsə, istər sənə dastan yaza, ay Rasim Məllim, qurban olun telini saza, barmaqlara başları tel, barmaqlara başları tel. Eşk olsun, eşk olsun sarı tel alçamda, Tararın hanım eşk olsun. Qocaldır insanı, qocaldır zamana. Qocaldır insanı, qocaldır zaman. Ürəyin ateşi közü qocalmaya. Dağları ay daşları qocaldan zaman. Bir-birəm bəsliyə özü qocalmaya. Qocalmazdım dərdi qəmin əlindən, göz yaşımı silə-silə qocaldım. Zalın fələk yaman qatdı başımı, damla damla gilə-gilə qocaldım. Doğma gəzdim, yad qapısını döymədim, yaltaqlığın libasını geymədim, ana yurdun sevincinə dəymədim, kədərini bölə-bölə qocaldım. Babaların dəhrəsində vəfa yox, nənələrin nəhrəsində vəfa yox, bu fələyin cəhrəsində vəfa yox. Hana-hana filə-filə qocaldım. Alqaydam toralandı gözümə, düyün yağdı qırış endi üzümə, bax beləcə divan tutdum özümə. Qana-qana bilə-bilə qocaldım, qana-qana bilə-bilə qocaldım. Eşk olsun. Getdi bahar mayayız, yeri qışa qaldı. Dağlar banalamaya, yağışa qaldı. Bizim himaya, bir qurum baxışa qaldı. Özü qocalmır bana. Əzəldən dünyanın budur adəti, bədənə yük olar baş qocalanda. Heç kəsin əbədi olmaz qüvvəsi, özünü göstərər yaş qocalanda. Göz görməz gözünə çeşmək taxarsan, bulanıb bulanıb su təkəxarsan, gözəllər dalıcan yanıb baxarsan, göz də kara gəlməz qaş qocalanda. Musiqisi olsan ayrılma tardan, sənə o qalacaq devlətdən, vardan. Bir hava gözləmə bəstəkarlardan, özün öz havanı qoş qocalanda, özün öz havanı qoş qocalanda. Qocalma.
açsam uşaq kimi ağlaram. Yamanda düşübdür yadıma dallar. İstəyirəm bir ah çəkəm ürəkdən, qorxuram alışa oduma dallar. Qoynunda olanda çəkməmişəm qəm, ayrılanda gözlərimə gəlib nəm. Bəxtimə yar olub könlümə həmdəm, dar gündə yetişib dadıma dağlar. Şirin laylam olub bulağı, çayı, bunu da bilmirəm bu haqqı sayı. Mənim sevgim yox ondan savayı, Bəhmanam adıma yazına dağlar. Bəhmanam adıma yazına dağlar. Mən bəylər qardaşımızı bizim vətənimizdə, bizim evimizdə, bizim yurdumuzda görməyə çox şadım, çox xoş gəlirdi bəylər qardaşımız. Onun şərəfinə səslənir. Nə zamandı o gözlərdən, əralıyam ağrın alın. Əzəl gündən mən talihi qaralıyam ağrın alın. Yanıram bir lalə kimi, ömür qısa jalə kimi, bir sınıq piyalə kimi paralıyam ağrın alın. Görüşə gəlmişəm dağlar. Ölümdən artıqdır ayrılıqdan, həyat vəfasızdır bilmişəm dağlar. Göyşənin baxarı Alagöz dağı, köksündə olmuşam çoban qonağı. Yadıma düşübdü elin yığınağı, qara bulut təki dolmuşam dağlar. Daha ağlamaram, ağlamaq keçdi. Könlüm çox qubarlar, ləkələr seçdi. Şəmşir, nə qədər yaşasan axırı köçdü. Belə bir xəyala dalmışam dağlar. Belə bir xəyala dalmışam dağlar. Göz yollarda könlüm darda, mənə güldü intizarda. Tola doğdu yataqlarda, yaralıyam ağrın alın. Ay sarıdın dərdin ağlar. Alkışlar gelsin, bir güzel alkışlar, eşk olsun, eşk olsun, alçalan adlarınız var olsun. Tarana Hanım'dan çok xahiş edirdim, bir siparişimiz de var. Qayalarda uşan kəhlik, ifa olunsun. Buyurun xahiş edirəm.